Bu ölkələrdə ət Azərbaycandan iki dəfə ucuzdur, maraqlıdır. Bax, burada yazılıb ki, bizdə manipuliyadır ətlə bağlı. Yazıq qoyunlar, quzular, inəklər, camışlar. Bunlar da manipuliyanın qurbanı olacaqlar, olublar. Və deyirlər ki, Azərbaycanda, bəli, bəzi ölkələr var ki, deyir, Azərbaycandan orada bizdə olan ət onlardan iki dəfə bahadır. Özə saniyə saniyə qiymət qalxır. Dünən görürsən 15 manatdır. Səhər gedirsən ki 16 manat, 16 manat 50 qəpik. Belə çox maraqlıdır ki bu harı gedib çıxacaq. Yaxşı ki mən qoyun əti, inək əti yemirəm. Ancaq toyuq filesi yeyirəm. Amma yaxşı bahanəm var. Ümumiyyətlə həzmimə getmir deyənə istifadə etmirəm. Bazara müdaxilə etmək doğru deyil. Əksinə hökumət çalışmalıdır ki ölkədə ərzaq bolluğu yaransın. Daha ucuz məhsul istehsal olunsun və digər qonşu ölkələrdə olduğu kimi Azərbaycanda ətin qiyməti əhali üçün əl çatan və münasib olsun. Təbii ki, biz də istəyirik. Biz də istəyirik ki, insanlar getsin daima ət alsın, kotletləsin, küftələsin, dolma eləsin. Xalqı sevir də, sevir ki, mətbəxdə hər gün dolma bişsin, o küftənin o noxudlu, küftənin iyi aləmi bürüsün. Amma təəssüf ki, bu asalda baş verib. Bu sözləri Yeniçi Sabah Nöqtə Azda söhbətində kənd təsərrüfatı üzrə ekspert Vahid Məhərəmov deyib. O ətin qiymətinin 1-2 azin aşağı salınması ilə bağlı yayılan xəbərlərdən sonra paytaxtın ət bazarlarındakı hazırki vəziyyəti şərh edib. Xatırladaq ki, hazırda qiymət azalması deyiləndən daha azdır və bir çox ət dükanlarında ətin kilosu 14 manata müştərilərə təklif olunur. Mən 14 manata marketdə görməmişəm, daha 16-17 manat idi. Bildirək ki, əvvəllər bu qiymət 14 manat 50 qəpik civarında qərarlaşmışdı. Öz növbəsində Vahid Məhərrəmov qeyd edib ki, aparılan araşdırmalar onu göstərir ki, əksər ölkələr illik adam başına beynəlxalq normaya uyğun ət istehsal edir. Nə gözəl. Ona görə də bu ölkələrdə ətin qiyməti Azərbaycanla müqayisədə iki dəfə ucuzdur. Məsələn, Rusiya, Qazaxıstan və digər ölkələr buna misal göstərmək olar. Hətta Gürcüstanda belə ətin qiyməti Azərbaycana nisbət xeyli aşağıdır. Əsas odur ki, ölkədə normaya uyğun məhsul istehsal olunsun. Belə olan zaman qiymətlər uyğun olacaq. Bu nə vaxt olacaq? Bu nə vaxt olacaq? O ki, qaldı hansısa ticarət obyektlərində ətin qiymətinin 50 qəpik, 1 manat düşməsinə bu normal haldır. Çünki hər bir ticarət obyektinin özünün xərcləri var. Bax, bu ifadəni işlətmək yersizdə hər, nə bilim, marketin yer pulu ödəyir, icara pulu ödəyir, daha bahadır. Bura mərkəzdir, bu market, nə bilim, daha çox vergi verir falan. Bilirsiniz, bu fikirləri işlətmək məncə yersizdir. Ətin konkret bir qiymət olmalıdır. Hamı bilməlidir ki, rayonda da 11 manatdır, Bakıda da 11 manatdır, nə bilim, harda da 11 manatdır. Necə ola bilər? Bakıya ət rayonda əgər 11 manatdırsa, gəlib 17 manata çıxır. Niyə? Bu fikir düz deyil də. Konkret olaraq qiymət qoyulmalıdır və dövlətin tərəfindən qiymətlərə nəzarət olmalıdır. Dövlətin tərəfindən ümumiyyətlə bütün nə qədər alış-veriş obyektləri var. Onlara niyə nəzarət olunmur? Sumqayıtda fərqli qiymətlərdir. Gəlirik Bakıya, fərqli qiymətlərdir. Konkret olaraq buna bir nəzarət olmalıdır. İnsanların hissi ilə oynamaq olmaz. 2 aydan sonra bilirik ki, ətin qiyməti 22, 23, 25 manat olacaq. Sonra kim düşünəcək bu haqda? Bu vəziyyətdən necə çıxara biləcəklər insanların o hansı ki problem yaradacaqlar, deyinəcəklər, danışacaqlar, narazı olacaqlar və müsahibə verəcəklər, ictimailəşdirəndə deyəcəklər ki, ictimailəşdirməyin. O kişinin şəxsi, o sahibkardır, onun şəxsi təsərrüfatı var, falan var. Bəli, o kişi üçün şərait yaradın. O kişiyə nə bilim, bütün güzəştlərə icazə verin, o kişi də ətini ucuz satsın da. Bakıya gətirəndə, insanlara gətirib satanda. Məndən bu qədər sarı səhvə bağdırdı.